Bildiyiniz ki, Hüquran müdafiə etdiyim qəhrəmanın Fahrın həbsin Elbusun əvəz edilməsi barədə Nəsim Ural məhkəmə vəsadət verilmişdi. Məhkəmə heç bir əsas olmağa təmin etməmişdi və bugün həmin məhkəmə qərarından verilmiş şikayətə baxılırdım. Təqsirləndirilən şəxs özü prosesdə iştirak edirdim və məhkəmə qərarında çıxışımda bildirdim ki, məhkəmə qərarının çox böyük bir hissəsi yalnız mən verdiyim vəsadət ora köçürülmüşdü. Ondan sonra özəl məhkəmə cənab prosesə qanunvericiliyindən olan maddələri, eləcə Ali Məhkəmə plenum qərarları orada sadəcə boş yerə sadalanmışdı. Yalnız bir cümlə qeyd etmişdi ki, əsası aradan qalxmamışdı. Lakin məhkəmə heç bir sübut, heç nə təqdim etməmişdi ki, bu seçimlik əsasların, əsasdan aradan qalxmağa hansı sübutlar var. Məsələn, hesab edək ki, orada qeyd edir ki, yeni cinayət törədə bilər və ya cinayət prosesinin digər işlərinə təsir edə bilər. Lakin bununla bağlı məhkəmə sübut təqdim etməmişdi və təbii olaraq hər dəfə olduğu kimi Azərbaycan Ədalət Mühakiməsinin öz xarakterinə uyğun olaraq şikayət təmin edilmədi. Fuad bəy çıxış elədi, o bir daha bildirdi ki, məhkəmə aparmaq xarakteri daşıyır, bu siyasi xarakteri işdir və hakimə bildirdi ki, onun heç bir hüququ yoxdur ki, vəsadəti, şikayəti təmin etsin, əgər təmin edərsə, o da mənim yanımda. Baxıram da, xahiş etdi ki, məhkəmə prosesi tez yekunlaşsın. Digər sürəyə salınır.